Salam Ümumiyyətlə kanal izləyicilərimiz. Bugün biz sizlə Xırdavan şəhərinin tam mərkəzində girəcəyində yeni tikili binanın ikinci mərtəbəsi ümumi sahəsi 47 kvadrat olan bir otaqdan iki otağa düzəlmə mənzil təqdim edirik. Bina qazlı qıpçalı binadır. Təmirdən sonra yaşayış olmayıb, döşəməsi laminatdır. Bu yataq otağıydı gördüyünüz, kombi xətləri çəkilib. Burada balkon yerləşir. Burada qonaq otağı. Çox gözəl təmir olunub. Qiyməti də çox münasib qiymətdir. Bura balkondur, mətbəx balkona çıxıb. Bütün sistem bura çəkilib. Bina yaşayışlı binada qazlı var, suyu var, işığı var, kanalizasiyası var. Hər bir şey var, qıpçalıdır. Bir otaqdan iki otağa düzəlmə mənzildir, 47 kvadrat. Dəhlizə istif oldu. Sanitar qovşağıdır, konfor mətləxə vurulub. Hazır təmirli mənzildir. Qiyməti 45 min manatdır. Ətraflı məlumat almaq üçün 055-370-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.